Kahramanmaraş zəlzələsini əvvəlcədən bilən zəlzələ kahini və dünyada məşhur zəlzələ mütəxəssisi kimi tanınan Frank Hugerbets yeni tarix verərək xəbərdarlıq edib. Cephe Info xəbər verir ki, episenteri Kahramanmaraş olan və böyük dağıntılara səbəb olmuş zəlzələni 3 gün əvvəl sosial media hesabında açıqlayan zəlzələ kahini bir video yayımlayaraq 13-14 fevral tarixinə diqqət çəkib. Beləliklə, fevralın 3-cündəki paylaşımında Türkiyə, Yordaniya, Suriyə və Livanda 7,5 bal gücündə zəlzələ olacaq ifadələrini işlədən dünya şöhrətli zəlzələ mütəxəssisi Frank Hugerbets sosial media hesabından daha bir diqqət çəkən video paylaşıb. Ayın həndəsəsinin önümüzdəki günlərdə güclü seismik aktivliyə səbəb ola biləcəyini ifadə edən mütəxəssis 6 bal gücündə bir təkana səbəb olacaq bu seismik hərəkətinin fevralın 8-də olması gözlənilir deyib. Türkiyədə 5-6 bal gücündə artıcı zəlzələlərin davam edəcəyini ifadə edən Hugerbets şərhinin davamında 10 fevralda seismik dalğalar gözləyirəm, amma şiddətli olmayacağını təxmin edirəm. Ayın həndəsəsinin fevral ayları arasında formalaşdığını görürük. Fevralın ortaları olan 13-14 biraz daha kritik ola bilər deyə yazıb. Kahramanmaraş zəlzələsini əvvəlcədən bilən Hugerbets 7,5 bal gücündə zəlzələdən əvvəl güclü təkanların davam edəcəyi xəbərdarlığını edib. Bu xəbərdarlıqdan dərhal sonra Kahramanmaraşda daha 7,6 bal gücündə zəlzələ baş verib.